Qarabağın xiyar bir vətərə söykənən ucaqlar, daxil ucaq haqqında danışdırsa, indi konkret olaraq cəmi bir söykənən daxil ucaq haqqında danışaq. Misal üçün, belə bir daxil ucaq çəkək, hansı ki cəmi bir söykənir. Başqa bir ucaq çəkək. İstəsək, bunu istənilə qədər davam edilə bilərik. Burada çəkdiyimiz hər bir daxil bucaq düz bucaqdır, 90 dərəcəyə bərabərdir. Niyə gəlməkdir? Dedik ki, daxil bucaq söykənliyi qoyfusun yarısını görüşürür. Deməli, bu qoyfusun yarısını bərabərdir. Bu qoyfus niyə 180 dərəcə olmalıdır? Çünki bu diametrdir. Diametr isə birisinin mərkəzdən keçir. Çevrənin özünün 360 dərəcə olduğunu nəzər alsaq və bunu mərkəzdən keçir, onu iki hissiyə ayrılır. Nəzər almış olsaq, onda 180-180 qoyfuslarına ayrılır. Daxil bucaq söykənliyi yarısı qədər çıxır, deməli, hər bir 90 dərəcə düşür. Yenə hər birinə ayrı-ayrı bir çəkmə qədər sevmək ki, şərt deyil ki, gəlsin hökmən bu nöqtə ortada dursun ki, 90 dərəcə olsun. Haradan götürürsünüz, siz buradan da çəkin deləsinə, haradan sizsiniz çəkin, yenə bir 90 dərəcə edəcək. Bircə şərt daxil bucaq hökmən diametrə söykənir. Başqa bir məsələ də toplantımlarla bağlı. Toxunma noktasından vətər çəkək və ya başqa cürlə cümlə qurulur, tərs cümlə çəkmək olurlar ki, vətər çəkək və vətərin ucundan bir toxunan çəkək. Bu şəkildə fərqi yoxdur, necə deyirsiniz, necə ifadə tərzində düzgün səslə düşürsün. Ucaq deyək ki, alifadır. Vətərin gərdiyi qoyus M-dir. Onu yazırsınız ki, alifə bərabərdir. M bölünsün ki. Bu da əslində daxili bucaqla bağlıdır. Daxili bucaq demişdik ki, kəsənin arasında qalan bucaqdır. Hansı ki, təpə üzərindədir və ya çevrə üzərində bir təpəsi. Təpə çevrə üzərində olan ki, kəsən arasında qalan bucaq söykənli qoyusun yarısından ölçür. Əslində, diqqətlə baxsanız, burada da biri kəsəndir, biri toxunandır. Amma yenə təpə çevrənin üzərindədir. Deməli ki, kəsən olanda daxili bucaq konkret deyillər. Burada daxili bucaq deyə bilməməyimizə baxmayaraq. Amma yenə də şərt həmin şərtdir. Xasiyyət həmin xasiyyət ki, bucaq söykəndiyi və gərdiyi qoyusun bir dəfə yarısından ölçür. Başqa bir məqama da toxunmaq yenə. Ki kəsişən vətərinə də öyrətməli ucaqlardan danışaq. Misal üçün deyək ki, bu ucaq tapmaq tələb olunur. Alifə deyilən, bura N olsun. Ya da çapmaq lazımdır ki, iki vətəri kəsməsindən alınmış ucağın tapmaq üçün həmin ucağın uyğun qoslərinin cəminin yarısını tapmaq lazımdır. Uyğun deyilən nəyəcə? Alfa bucağı bu tərəfdə bu qoysa söykən. Bu alfa çıxmaları burada alfadır. Bu tərəfdə bu bucağı bu qoysa söykən. Uyğun deyilmi deməli, M qoysundan N qoysundan. Yox, üç şəhərdə gəlir, bu bucağı göstərmiş olsaydı, onda bu qoysundan bu qoysun cəminin yarısı qədər olacaq. Hal-hazır ki, yazdışa görə alfa bərabərdir. M plus N görə iki şəhərdə. İkinci bununla alaqədər olan bir təklifə. Bu dəfə bucağımızın təpə nöqtəsi çevrənin xaricindədir. Deməli, bu bucağı tapmaq üçün N olsun, N olsun, N. Bu dəfə isə P-də bərabərdir. M minus N görürsün ki, yəni kəsənlərin qolları arasında qalan bu qoyuslərin fərqinin yarısına, yarım fərqinə qədər. Bunlar yadda saxmaqdan ötürü belə bir məqama toxuna. Deməli, bucağın təpə nöqtəsi mərkəzdən nə qədər uzaqlaşacaqsa, bir o qədər bitiləşir. Yəni, kiçilir. Mərkəzdən nə qədər yaxınlaşırsa, bir o qədər böyüyür şəklində bir təsəvvür formalaşdırar özümüzdə. Onu belə yadda saxlayıq. Əgər bu getkidə uzaqlaşırsa, kiçilirsə, deməli, onda çıxıb yarıya bölsək, kiçik qiymət alarıq. Mərkəzə yaxınlaşdığımıza görə
böyüyür, böyüyürsə deməli toplu hekayəyə bölsək, belə bir qiymət alır. Sözsüz bu həmişə bu şəkildə bu izah, ispat formasında yəni bunu demək mümkündür, ancaq yadda saxlamaq üçündür. Assosiativ yaddaş formalaşdırmaq növbəri, nə iləsə əlaqələndirilmiş şəkildə bir yaddaş formalaşdırmaq növbəri pis olmasa da. Çünki əksər halda nəyi müşahidə edir ki, uşaq təklifin hər ikisini bilir, ancaq hansının hansına aid olduğunu onun yadında saxlaya bilir. O da mərkəzə yaxın olan toplu hekayəyə bölünür, mərkəzdən uzaqlaşan, yəni çevrə xaricinə çıxan isə bu çıxıl hekayəyə bölünür. Bu şəkildə də yadda saxlayır. Belə bir məsələyə də toxunaq və bununla da kümən edək ki, kifayət bir məkməşdirə. Yəni də bayaqlı şəkildə onu çəkdik. Vətər, vətərin uc nöqtəsində bir toxunaq. Sonra mərkəz götürülür və mərkəzdən vətər ucuları birləşdirilir. Gəlin bu dəfə bu ucaqla bu ucaq arasında əlaqə yaratmağa çalışır. Və yaxud qeyd elədi ki, alfa bu ucaq az ki, toxunanla toxuma nöqtəsindən çəkilmiş vətər arasında qalan ucaqdır. Bu ucaq söykənlik ölçüsün yarısı ölçülür. Bu alfa. Ona görə bu iki ayaqdır. Bu isə mərkəzi bucaqdır. Mərkəzi bucaq isə söykənlik qövsünün özü ilə ölçülür. Bu da bu iki ayaqdır. O da burada belə bir nəticəyə gəldi ki, həmişə şəkildə diqqətlə baxın, necə çəkilir deməli, deməli toxunan, toxuma nöqtəsində çəkilən vətər və bu vətərə söykənən mərkəzi bucaqdır. Deməli, həmin vətəri söykənmiş mərkəzi bucaq, burada toxunanla vətərin arasında qalan bucaqdan həmişə iki dəfə böyükdür. Nəyə görə bu şəkildə toxundu? Çünki çalışmaların sırasında çox tez-tez rast gəlməlidir. Müxtəlif dərgilərdə qripdan buraxmış olduğu, araz kurslarını, digər hazır kurslarını buraxdığı dərgilərdə çox tez-tez rast gəlməli çalışmalardan bir dəqiqdir. Yəni, bax, bunu belə yadda saxlasanız, şəkildə yadda saxlasanız, bir söyləyəcəm.